Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrah li sadri ve yessir li amri ve ahlul ukdeten min lisani yefkahu kavli. Qal rabbi bima en'amte aleyye felen ekune zahiren lil mujrimin. Bu okuduğumuz ayede Allah Teala Hazreti Musa'nın Allah'la olan münacatı ve hakikatte Allah'la olan ehdi peymanıdır. Bu hadiseden sonra Allah'la ehd eliyor. Və bəyan eləyir ki, Rəbbi, bima ənəmtə aləyyə. İlahi, sən bu neymətlər ki, mənə vermişsən, mən əhd eləyirəm səninlə və bu neymətlərin şükrü olaraq mən heç vaxt bu neymətlərdən istifadə edərək zalimlara arxa olmayacaq. Hər bir neymətin özünə məxsus şükrü həmdisənası var. Bu qüvvət, bu güc və bu əzəmət ki, sən mənə vermişsən, mən əhd eləyirəm ki, bu neymətlərin şükrü olaraq, bu neymətlərin cavabı olaraq, mən bu neymətləri heç vaxt sən istəmədiyin istiqamətdə istifadə eləməyəcəyəm. Allahın istəmədiyi istiqamət hansı istiqamətdir? Dalıcan bəyan eləyir ki, zalimlara və günahkarlara heç vaxt bu neymətlərdən istifadə edərək arxa olmayacaq. İslam ədəbiyyatında çox diqqət olunmalı bir məsələdir bu. Diqqəti cəlb edən bir məsələdir ki, və bunun üçün geniş bir səhifələr açılıb İslam ədəbiyyatında ki, zalıma, günahkar insana köməklik etmək olmaz və edənlərin cəzası nədir? Və eyni halda da düz yolda və gözəl insanların yanında olmağın, salih insanların yanında olmağın nə qədər mükafatı və nə qədər savabı vardır. Olduqca geniş miqyasda bu söhbətlər İslam ədəbiyyatında söhbəti gedib, Allah Teala özü ayələrdə bəyan edib və özü günahkar insanların kənarında olmağı Allah Teala qadağan edib və nə tənha qadağan, bəlkə də ciddi də cəza təyin edib. Nümunə olaraq, Maidə surəsinin 2-ci ayəsində Allah Teala bəyan edir ki, və təavanu ələl birri və təqva, siz kömək olunuz, arxı olunuz yaxşılığa və təqvaya. Daimə bu istiqamətdə hərəkət edirik. Və la təavanu ələl ismi vəl üdvan. Amma günahda, düşmənçilikdə heç vaxt kömək olmayız, heç vaxt o istiqamətdə kömək eləmiyiz. Digər bir ayədə Allah Teala yenə də nəhy eləyir, qadağa qoyub ki, arxalanmayız, dayaq olmayız o insanlara ki, zülm eləyiblər. Zalim insanlara heç vaxt arxa olmayız, heç vaxt arxalanmayız. Bəzi halda arxalanmaq insan sadəcə qəlbən meyl eləyir zülmkar insanlara. Üzdə də əgər hərəkəti olmasa, amma daxilən hey ona tərəf axır. Bəzən qələmi ilə, bəzən dili ilə, bəzən hərəkəti ilə zalim insanlara, hamısına deyil, la tərkanu müxtəlif təfsirlərdir və müxtəlif bu deyilən təfsirlərin hamısının kökü budur ki, zülm əhlinə arxalanmıyız. Ki, hamını bütün hər növ arxalanmağı bu la tərkanu kəlməsi əhatə eləyib. Hər növ ki, arxalanmaq olsa, hər növ ki, insan bəzi hallarda müxtəlif istiqamətlərlə hamısına bu kəlmə aid olur. Ümumi şəkildə Allah Teala nəhy edir, qadağa qoyub ki, nə badə zülm əhlinə, zalıma sən arxalanasan. Zalım kimdir? İlk növbədə zalım insanın özü, özünə elədiyi zülmdür. Günahlarla, fitnələrlə, fəsadlarla, Allah Teala'nın qadağa qoyduğu əməllərə mürtəkib olmaqla insan özü özünə zülm eləyir. Mütləq şəkildə Allah Teala bu ayədə bəyan edir ki, zalim istər bu özünə zülm eləmiş olsun, özünə günah, öz aləmində günah eləyib və Allah Teala'nın hökmlərini əyaq altına tapdalamaqla özü özünə zülm eləmiş olsun, istərsə də ki, öz ətrafındakı insanlara zülm eləmiş olsun. Hər ikisinə aiddir. Mütləq şəkildə hər insan ki, zülm eləyir, zalimdir, öz haqqını tapdalayır və yaxud da ətrafındakı insanların haqqını tapdalayır ki, həqiqətdə
ətrafındakı insanların haqqını tapdalayan öz haqqını da tapdalamış olur. Çün o istiqamətə gedən yol insanın özündən keçir. İnsan ilk növbədə özünə zülm eləyəndən sonradır ki, başqasının haqqını da tapdalamış olur. Onun üçün mütləq şəkildə Allah Taala deyir, hər o insan ki, zalimdir, zülm eləyib, haqsızlığı eləyib və düzgün qayda qanunlarla, həyatın qayda qanunlarından düzgün istifadə eləməyibsə, ona kömək eləməyə heç kimin haqqı yoxdur. Onun kənarında dayanıb və ona arxalanmağın, ona dəstək və himayə olmağın heç kimin haqqı yoxdur. Hamı gərək onun əleyhinə çıxa, hamı gərək ona yol göstərməlidir. Günah eləyən, əgər günah eləyir, hədislərdə bəyan olunub ki, günah eləyən nə üçün öz günahında israrlı olur, öz zülmündə israrlı olur? Deyir üçün, ətrafındakilər onu ilə razılaşır. Azından budur ki, nəhiyəz münkər eləmir. Azından budur ki, onu pis əməlindən çəkindirmir. Azından budur ki, susur. Susur və insanın nəhiyəz münkər eləməməsi bais olur ki, o günah əhli öz günahında üstələyə. Öz günahında daha da israrlı ola. Gördü ki, heç kim bunu deyən yoxdur, danışan yoxdur, nəhiyəz münkər eləyəni yoxdur. Özünü əminamanlıqda hiss eləyir və meydanı özü üçün açıq hiss eləyir, hey, günahı eləməyi də üstələyir. Bir dənə maşın əks istiqamətə hərəkət eləyə, onu ilə üzvöz gələn maşınlar biri işıq yandırıb söndürə, biri siqnal verə, biri əllə yelliyə ona başa salmağa çalışır ki, sən yolu düz gedmirsən, təsəvvür eləyiz, o əks istiqamətdə hərəkət eləyən maşıq, dərhal, təbiidir ki, səhvini başa düşüb yolunu dəyişir. Amma görsə, yox, heç kim danışmadı, heç kim deyən olmadı, heç kim onu düz yola yönəltmək niyyətində olmadı və yaxud da yönəltmədi. Təbiidir ki, o öz yolunda davam eləyib gedəcək, sərbəstdir. Davam eləyib gedəcək və elə də düşünəcək ki, elə, mən elə haqqımdır, mən elə belə də eləməliyəm. Onun üçün hədislərdə bəyan olunur ki, nəhyəz münkər eləyə bilib və eləməyən, günah eləyən insanla şərikdir. Sən deyə bilərdin, başa sala bilərdin. Allah Taala sənə bu neməti vermişdir. Çox diqqət olunmalıdır. Həzrəti Musa bu ayədə deyir, bima ənəmtə, mütləq şəkildə mənə verdiyin bütün nemətlərlə. Bütün nemətlər bəzi halda insana Allah Taala elm, düşüncə neməti inayət eləyib. Hamısına Allah Taala bunu verməyib. Bəzi insanlara düşüncə və idrak nemətini verib, sən başa düşüb dərk eləyirsənsə yaxçı yamanı, bu nemətin şükrü budur ki, bilməyəni sən başa salasan. Yolunu kəc gedənə sən düz yolu başa salasan ki, Allah Taala mənə bu neməti verib ki, mən başa düşüb dərk eləyirəm, mənim vəzifəm budur ki, bunu bilməyənə başa salam, bilməyənin əlindən tutam. Gör, nə qədər diqqət olunmalı bir mətləbdir ki, Allah Taala bu ayədə bəyan eləyir ki, haqqımız yoxdur, heç kim vələ təhkanı, heç kimin haqqı yoxdur, heç kimi icazə verilməyib ki, zülm əhlə, yəni günahda, fitnə fəsadda xoşa gəlməyən yolda özü və özgəsinə zülmü eləyənə, arxalana. Fə təməssəkumunna, yaxsı, əgər arxalansa nə olar? Cəhənnəm alovu sizi əhatə eləyir. Fə təməssəkumunna, cəhənnəm əzabı Allah Taala o insanlara vəd eləyir. Deyir və ma lakum min dunillahi min awliya. Bilirsiniz ki, sizin Allah Taala'dan başqa dostunuz yoxdur. Zülm əhlinə, Allahın əleyhinə, günah, fitnə, fəsad işlərlə məşğul olanlardan sizə dost olmaz. İman əhlinə Allah Taala xitab eləyir. Günah əhlindən sizə dost olmaz. Bilirsiniz ki, sizin dostunuz yalnız və yalnız Allahdır. Summa la tunsarun. Amma siz əgər Allahı qoyub, Allahın əleyhinə çıxıb günah eləyən insanlarla dostluq eləsəz, o haldadır ki, Allah Taala tərəfindən daha sizə köməkliyi olmayacaq. Açıq, aydın Allah Taala bunu bəyan eləyir. Açıq, aydın və bu marifə diqqət elədiyidədir ki, Həzrəti Musa Peyğəmbərin Allah Taala ilə bağladığı əhd-i peymanın əhəmiyyətini biz başa düşüb dərk eləyirik ki, Həzrəti Musa Allah Taala'dan bu nemətləri əxs elədiyidə Allah Taala'nın bu nemətləri onun halına şamil olduqda
Görür ki, Həzrət Musa Allah Taala'ya həmd eləyir, təşəkkür eləyir, amma təşəkkürü dildə döyür, əməldə. Dillə əlhəmdülillah deməklə, şükrənlillah deməklə kifayətlənmir. Bəlkə rəsmi şəkildə Allah Taala ilə əhd-i peyman bağlayır ki, İlahi, mən səni ilə əhd eləyirəm ki, sənin mənə verdiyin nemətlərlə mən heç vaxt günahkar insanların arxasında dayanmayacağım. Günahkar insanlara heç vaxt arxa olmayacağım. Allah Taala'dan istəyir inşallah. Allah Taala bizi İslam, din və Quran marifindən uzaq salmasın inşallah.